Salam, hörmətli kanal izləyicilərimiz. Yeni Bakı yaşayış kompleksində 10 mərtəbəli binanın 7-ci mərtəbəsində yeni bir mənzilimiz satışa çıxmışdır. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Yataq otağı. İkinci yataq otağı, qeyd edim ki, eyvanı da var. Sanitar qoşaq. Burası mənzilin mətbəxidir. Qeyd edim ki, mətbəx və koridor istiqoldur. Çox gözəl zövqlə təmir olunub. Qupçası var. Mənzil haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrə əlaqə saxlaya bilərsiniz.